keçənci dəfə də gəlir uqvarmış Rusiyaya. Bizi qoymur polislər Varataya yaxın. Hamı gedir belə bizdən başqa. Belə sulardan gəlmişik. Belə sulardan icra hakimiyyəti Fahid Qürbət olunur. Burada dəyanət müəllim var. İndi dəyanət müəllimə zəng elədik. Deyir sözünüz var, gedin belə sulardan icra hakimiyyəti ilə danışın. Bura gəlməyin. Polislər belədiyyəsindən başqa. Kəhb belədiyəsi Zeynal Ovalla verdi, meydan okuyun. Deyir, hansı ölkəyə gedirsiniz, gedin, bura gəlməyin, qorxmura. Cənab prezident, gör işinə yerə gəlib, belə suvanın icra hakimiyyəti ilə bələdiyəsinin qabağında administrasiya deyir, mənlikdir. Bax, hamısı getdi ki, biz yerlərdə əzəni bunu belirəyirlər. Siz bu günləri nəyə gəlirsiniz? Qəbula yazılmağa gəlirsiniz. Mən qəbula, Zeynal Ovalla qəbula və niyə yazmırlar? Nə deyirlər sizə? Dəyanət verdim qoymur. Və nə deyirlər? Siz içəri girmisiniz? İçəri dəyanət verdim gedin belə suvara. Qardaş əlindən alacaqlar. Sizlik bu şey deyilir. Sizin adınızı tutmuram. Dəndəs. Bizi dəyanət verdim. Bax, indi zəng elədim özünə. Deyir gedin belə suvarın icra hakimiyyətindən torpağınızı alın. Sizə tapşırıq verirsiniz. Mən dəyanət müəllimlə də pul istəmirəm, sizdən də heç nə demirəm. Mən Zeynal müəllimin qəbuluna girmək istəyirəm. Çünki o dekabr ayında dəyanət müəllimə tapşırdı ki, bunların işinə baxın. Və siz nə işlə məşğulsunuz? Bizim 10 hektarımızın pulunu almışdı. İkinci dəfə dəyanət müəllimin hesabını anlattılar. 5 hektarı hər rad yolu ilə dedilər verəcək. Onu da ikinci dəfə də anladıqlar. İki dəfə biz Azərbaycan vətəndaşıyıq, Amerika səfirliyinə gedirik, Rusiya səfirliyinə gedirik, Fransa səfirliyinə. Ayaq altında qalmışıq, kasıblar qalıb altında var, bizim arxamız köməyimiz yoxdur, vəzifəli bir adamımız yoxdur. Gəlirik, hökumət axtarırıq, prezident aparatından zəng eləyib tapşırırlar, göndərirlər, gəlirik bura. Evin əşyasını satıb gəlirik, ay başıma dönüm, bizə kömək elə prezident. Belə suvanın icra hakimiyyəti ilə Ağayli kənd bələdiyyəsini Zeynal Ovalla verdi, azğınlaşıb. Bakıya meydan oxuyur. Başnazirin qəbuluna gəlmişik, bizə kağız göndərib icra hakimiyyəti Fahid Qürbətov. Başnazirin qəbulunda olubsuz, bizə baxmaq üçün göndərib. Mənlik deyil, bələdiyə özəldir, gedin bələdiyə bilər, siz bilərsiniz. Sonra yazılıq göndərirlər icra hakimiyyətinə. İcra hakimiyyəti də bizə bunları göndərir ki, bələdiyənin İşinə mən qarışmıram. Elədir ki, cinayət işləri mən qarışmıram. Özəldir, bələdiyə seçdiyi yolla seçdiyi. Bələdiyə də nə vaxtı tapmaq istəyirsən, ged icrə hakimiyyətinin binasında. Tutulanlar onda pul vermir, yağın tutulurlar. Və bunu niyə yoxlayan yoxdur? Bunun arxasında da buradadır, burad diyadırım. Burada dəyanət müəllim, qoymur bizi Zeynal müəllimə sözünü. Bunu niyə yoxlayan yoxdur? İndi bir daha siz cəhd edin, qəbula yazılmağa. Buyurun, cəhd edin. Görün, kim qoymur? Niyə olmaz? Qəbula yazılmaq istəyirlər. Vətəndaş qəbula yazılmaq istəyir. Kim qoymur? Mənim bacımın pensiyası kəsilib, yataqda ölüm vəziyyətindədir. Kim qoymur? Hanı Azərbaycanın hökuməti? Hanı Ermənistana tonlarla ermənilərə un paylayan prezidentim? Köpək gələn, ay başqa ölkələrə şəhər salan prezidentim? Bizim nə günahımız var, əlimizdə üçün bələdiyyənin icra başçısı alıb vermirlər. Nə pırımızı? Bizə dedi, bir həftə vaxt verir. Bakıya şikayət eləməyin, keçən illəri kənd səviyyəti ilə gəldilər. Bizə bir həftə dedilər, neynək gələr həftəyə, Fahid Qürbətov Türkiyəyə gedir. Ki, aşın sizin torpağınızı özü verəcək, məhkəməyə qatlatdıracaq. Fahid Qürbətov, gələn həftə getdik. Fahid Qürbətov dedi, mən deməmişəm. Gedin indi hara gedir, pul gətirdi, verdi bura. Türkiyə adına gəldi, Bakıda pul payladı. Zəhmət olmasa, gəlin, gəlin zəhmət olmasa. Hara aparırsınız, onlar qəbula yazılmaq istəyir. Siz hara aparırsınız? Qollar neçə dəfələrindən qəbulda olur. Qəbulda olmuyor. Baxanlar, bizə axırıncı dəfə nə vaxt qəbulda olmuşsun? May ayında qoymadı dəyanət. Dedi, özüm söz verirəm, biçindən sonra torpağımızı qaytaracaq. Yumuşuq, hərdə yıxmışuq, baxan yox. Mən onsuz da... Bəs siz kimsiniz? Siz kimsiniz? Yox, yox. Verin, qəbulla bağlı siz mani, siz burada mühafizəni qorursunuz. Mühafizə xidməti yerinə yetirir. Birdir. Kimsə gəlsin ki, məsul şəxs desin ki, cavab versin ki, bunlar qəbulda olub, olmaz. Ay, qardaş, prezident bizim kimilərə yardım ayırıb.
Onu gətirirlər bizim kətdə kənd seveti ilə bələdiyyənin qohum əqrəbəsi kişilərə paylayırlar. Da biz dörd bacıyıq. Biz indiyə qədər prezidentdən bir manat pul görmürük. Bizim dolanışıq yolumuz torpaqdır. Heç bir manat bir yerə gəlirimiz yoxdur. Pensiyasını kəsiblər işin. 30 ilir biz onu əkürdük, dolanırdıq. Devlətin də pulunu ödəyirdik. Onu bizim əlimizdən alıb Laskova daxı bacısı oğluna verincə verirdi biz dolanırdıq. Biz indi gedik Amerika səfirliyinə kömək istəyək. Dedi biz sizin düşməniniz deyirəm. Bizə içəridən tapşırırlar. Kim koymuş? Hanım, hanım polis. Bak koy deyim de o geden polis. Koy böyle diyorsun. Kim deyir? Kim koymuş? Kim koymuş bunları? Kim koymuş bunları? Kabula. Kabula kim koymuş? Dəyanət məhəlləsi. Kim qoymur? Dəyanət məhəlləsi. Və sizə kim göstəriş verib ki? Dəyanət məhəlləsi. Sizə kim göstəriş verib, cənab polis? Xanım polis. Gəlin, gəlin xanım, gəlin zəhmət olmasa. Sizə kim göstəriş verib ki, bunlar qəbula yazıla bilməz? Bunları Faik müəllimlə, Beləşvarın icra hakimiyyəti ilə burada xilas qılardılar. Xanadır, dedi, indi qələmizin ciddi olsun. Hara gedirsiniz, gedir. Ondan sonra gedir sürünün. Gəldik burada polislər sürünün attı, şölə bizi. Siz nə, haradan bilirsiniz ki, bunlar qəbulda olub? Çəksin zəhmət olmaz. Siz haradan bilirsiniz qəbulda olub? Qoçuluq eləyirlər, bana polislər. Polislərin hesabına giriblər içəridə, özlərini qorub dururlar. Şikayət edəcək də baxan yoxdur, ancaq pul alıb pul ciblərinə yığırlar. Cəmaatı maraqlanan yoxdur. Ay prezident, belə bir abırçılıq olmaz. Xahiş edirəm. Ölkə rüşvəçi günündə rüşvət qorub başarıb gedir. Faik Qüzbətov gətirib dəyanətə istədiyi qədər pulu verib, O deyil icra hakimiyyətinə əvuz dəyməsin belə suvarda dövlətin binasına, dekabr ayında. Dəyanət də dekabr ayından bəri bura qoymur, administrasiyaya qoymur. Bax, gördüyünüz kimi polislərə. Polislər deyil, mən sizin düşməniniz deyirəm. Biz çiynağımızda paqon daşıyırıq. Bizə nə əmr verirlər, onu eləyirik. Bizə içəridən deyir. O səbəb o gedən polis dedi ki, içəridə dəyanət müəllim zəng eləyir. Deyir, mənlə danışırlar, danışsınlar, danışmırlar, onları varataya yaxın qoymayın. Bu dəyanət müəllim belə suvarlı icra hakimiyyətindən. İcra hakimiyyətinə dedim, mən dedi, gedib dəyanət müəllimini rahat eləməyin. Dekabr ayında bizə dedi Faik Qüzbətov. Dedim, mən dəyanət 3 ildir bizi anladır. Biz Zeynal müəllimin ayrıdan təkrar 9-unda dekabrın olmuşuq, təkrar gedəcək yanvar ayında. Hamı əkdi, biçdi, suardı, biz qalmışıq torpaqsız, pulsız. Bizə dedi, Zeynal müəllim özü mənə zəng eləyib danışmışıq. Mən də bilmək istəyirəm, ay Zeynal müəllim, Faik Qüzbətova zəng eləyib, nə dediniz bu, bizi belə suara çıxmağa qoymur. Bakıya gəlməyə də dəyanət qoymur. Tapşırıb polislərə deyil, yaxın buraxmayın adım sırasıya. Kömək gəl, ay prezidentim, bütün dünyaya, ölkələrə şəhər salırsan. Gəl bizim belə suvarı Nağayri kəndində yaşadığımız yaşayışa bax. Ağır vəziyyətdə bacım yataq xəstəsidir. 2 ildir pensiyası kəsilib. Rusiyada 2 dəfə əməliyyat oldu. Rus həkimləri bacıma demişdi, nə qədər pensiyalısan demişdi, pensiyalmıram demişdi, nə vicdansız həkimləriniz var. Demək ki, mənim ölkəmdə vicdan deyilən şey yoxdur. Hamı pulla işləyir. Bizim də pulumuz yoxdur. Neyimiz var, sattıq, verdik bələdiyyəyə icra başçısına. Hökumətimiz, prezidentimiz bizim kimlərə yardım ayırır. Kəndimizin bələdiyyəsi ilə kənd sevetsi öz tayfasına bölüşdürür. ASTV kanalına gedirik, deyirik səsimizi prezidentimizə eşitdirir. Deyir, bizi göstərə bilmərik. Dövlət kanalıdır. Bu dövlət kanalıdır. Deyirəm, mən dövlətdən kömək istəyirəm. 3 ildir qalmışıq ortalıqda. Baxan yoxdur şikayətə. Nə korrupsiya, nə baş prokuror. Yüzlərlə telqrama vurmuşuq kamıra məlidə. Bir şox ərzə yığmışıq. Qarılıb suya gediriz deyil, bizi baş prokuror göndərməlidir. Hər yerə, bələdiyyələr iş mərkəzi, torpaq əmlək komitəsi. Və bunlar belə suarın icra hakimiyyəti ilə Allah verdi Zeynalovun işini həll eləyə bilmirsən. Oturub Bakırın yüzünü sökürlər, Azərbaycanı dağıdırlar. Onları işdən azad eləginən, onların yedikləri pulları, baldonladığı pulları, çora işinə, yataq qəstələrinə pensiya verir, ay bacıca verir.